Ala Rasulillah, amma ba'd. Siz bilirsiniz mi insanın etdiyi əməlləri nə puç eləyir? İnsanın etdiyi əməlləri puç eləyən şeylər var. Qiyamət günü dağlar qədər, aşağıki dağ, uxarki dağ, dünyanın dağları qədər əməllə gələcəklər, amma cəhənnəmə əhli olacaqlar. Əməl eləmək deyil, əməli yığmaq deyil, əməli saxlamaqdır axirət günü. Şəriətdə Muhammedin sallallahu aleyhi ve sellemin gətirdiyi şəriətdə əlamətlər var ki, onun sahibi oldunsa, qiyamət gün sən cəhənnəm əhli olasın. Sən çox da özünü bəyən, yenə yaxşı gör, yaxşı imanlı gör, taqvalı gör, əməl sahibi gör. Sənin bu şeyləri bilməsən, əməli puç eləyən şeyləri, qiyamət günü elə o zümrənin içində çıxıb gedərsən cəhənnəmin divinə. Birinci küfürdür. Sən küfür elədinsə, heç bir əməlin sağ fayda verməyəcək. Balacadan tutmuş yekə əməlin hamısı puç olub gedəcək. Və sən ömürlük əbədi cəhənnəmdə yanacaqsan. Hətta şəhidlərin sırasında belə ölmüş olsan belə. Hətta şəhidlərin sırasında ölmüş olsan belə. Hətta cihad səhnəsində ölmüş olsan belə. Madəm ki, küfr əhlisən, heç bir əməlin sana fayda verməyəcək. İkincisi, şirk əhli. Əgər sən Allaha şərik qoşsan, müşrik olaraq ölsən, heç bir əməlin sən Allah talan qabağında fayda verməyəcək. وَلَاِنْ أَشْرَقْتَ لَيَحْبَطَنَّ عَمَلُكُ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Əgər Allaha şərik qoşsan, Allah bütün əməllərini puç eləyəcək, qiyamət günü uduzanlardan olacaqsan. Üçüncü əməli puç eləyən şey bidəətdir. Sən etdiyin əməlin, əgər Muhammed s.ə.v. gətirdiyi şəriətdə əsli yoxdursa, o əməl puçdur, batildir, çürüktür, xarabdır, Allah qatında qəbul deyil. Dördüncü əməli puç eləyən əməl riyakarlıqdır. O əməldə ki, müsəlman ixlasla onu Allah sadəcə və sadəcə Allah rızası üçün bir müsəlman onu əda etmir, onun etdiyi əməl böyük də olsa, o insan cəhənnəmin dibində yananlardan olacaq. Və etdiyi əməl qiyamət günü onun əleyhinə olacaq. Heç bir zərrə qədər fayda verməyəcək. Milyon məscid tikdirsə, milyon yol açdırsa, milyon mədrəsə tikdirsə, bütün malını dövlətini Allah yolunda xərcləsə, milyardlarla kitablar çap eləsə, gedib Allah yolunda mücahidlərin səhvində şəhid olsa da, cəhənnəm itlərindən biri olacaq. Fayda verməyəcək o etdiyi əməl. İxlas çox önəmlidir. Sələf-ü Salih rahimehullah icma eliblər ki, bir kişinin ən çətin müalicə etdiyi əməli onun ixlasıdır. Kimsə riyakarlıqdan qorxmursa və yaxud da sələflər deyir ki, riyakarlıqdan qorxmayan sadəcə münafiqlərdir. Mömin həmişə riyakarlıqdan qorxur. Əməlinə riya gəlməyindən qorxur. Allahın rızası üçün, Allahdan qeyrisinin rızası üçün etdiyi edərəm deyə müsəlman bundan qorxur. Beşinci İnsanın etdiyi salih əməli batil eləyən amil minnətdir. Etdiyin bir şeyi insanın başına qalxmağındır. Etdiyin bir yaxşılığı puç eləməyindir. Bu şey istərsən arvadında, istərsən uşağında, istərsən ata, istərsən ana, istərsən dost, istərsən düşmən, kim istəyirsən olsun. Əgər bir insana Allah üçün nəsə etmişsənsə, onu minnət edərək puç etməklə. Minnət edərək puç etməklə. Bu şeyləri əgər bir müsəlman əzbər bilmirsə və gündəlik etdiyi əməllərin hamısında bu şeydə nəfsini kontrol etmirsə, əgər bir müsəlman Allahın qabağına gedəndə etdiyi əməlləri görməməkdən qorxmursa, o müsəlmanın gərçək şəkildə Allaha imanında nöqsan var. Allaha imanında nöqsan var. Bu çox ciddi məsələdir, qardaşlar. Heç bir zaman yeməyən qarın doymayan kimi cahil adam şəriəti biləməz. Cahil adam imanını qoruyamaz. Cahil adam salih əməllərdə müvaffaq olamaz. Və qiyamət günü cəhənnəmə insanı salan ən böyük amil cəhalətidir. Çünki cəhalət olmasa insan küfr eləmir. Cəhalət olmasa insan şirk eləmir. Cəhalət olmasa insan bidət eləmir. Cəhalət olmasa insan riyakarlıq eləmir. Cəhalət olmasa insan minnət eləmir. İnsan əgər Allahı gərçək şəkildə tanıyıb, şəriətinə uyğun getmək istəyirsə, bir dənə yolu var, bunun ikinci yolu yoxdur. Sadəcə bir dənə yolu. O da vəhi sadəcə öyrənmək. Kitab və sünnəni öyrənmək. Şəriəti öyrənmək. Başqa yolla kim bu şeylərdə müvaffaq olacağını düşünürsə, o insan vallahi, billahi, tallahi yalancıdır. Vallahi yalancıdır. Əgər başqa yolla olsaydı, öyrənmək peyğəmbərlərə gəlməyə ehtiyac olmazdı. Vəhiyə ehtiyac olmazdı. Quran-ı Kərimə ehtiyac olmazdı. Peyğəmbər də Quran-ı Kərim də ona görə gəlib ki, sən onu öyrənəsən. Bunu başa düşmənizi istəyirəm. İslam aləmi bunu başa düşməlidir. Nə üçün bugün müsəlmanların sayının çoxluğuna baxmayaraq
Küfür desən mi yoxdur cəmiyyətlərdə? Şirk desən mi yoxdur? Bidət desən mi yoxdur? Riyakarlıq desən mi yoxdur? Minnət mi yoxdur? Nədir bunun səbəbi? Bunun hamısının səbəbi müsəlmanların elmin yerinə cəhaləti seçmələridir. Elmin yerinə cəhaləti seçmələridir. Şəriəti hakim etməyin yerinə nəfslərini hökm etməyə seçmələridir. Allahın şəriətinə təslim olmaqdan da şəxsi istəklərinə təslim olmaqdır. Səbəbi budur. Tarix özünü həmişə geri qaytarır. Rasulullah sallallahu əleyhi və səlləm sahabələri onlarda olan ixlas, onlarda olan elm, onlarda olan təqvaya görə yer üzündə məşriqə və məğribə İslamı yaydılar. Ayaqları yalın, bədənləri çılbaq, hər yerdə qələbə çaldılar. Bugün silah müsəlmanlarda, mal müsəlmanlarda, pul müsəlmanlarda, göydə müsəlmanlarda, dövlət müsəlmanlarda, paltar müsəlmanlarda, hər şey müsəlmanlarda, amma heç gücləri, heç bir taqətləri, heç bir heybətləri qalmayıb yer üzündə. O səviyyə gəlmişsən ki, bir müsəlman, mən müsəlmanam deyib hündür səslə belə deyə bilmir bəzi yerlərdə. Elə geyinir ki, kafirə bənzəsin, elə yeyir ki, kafirə bənzəsin, elə davranır ki, zaten baxanda heç müsəlmana oxşamır çox hərəkətlərindən. Nədir bunun səbəbi? Çünki müsəlman zillət yaşayır. Onun qəlbində özünü uca tutası Allahın dini ilə iman yoxdur. Bu yolla getməsə bir müsəlman, elmlə Allahı tanımasa, elmlə Allahdan qorxmasa, elmlə əməl sahibi olmasa, elmlə həyatını insan şəriətlə düzənləməsə, o insan həmişə bir qarışqa kimi ayaq altında qalıb əzilib ölür. İslam ümmətinin olduğu hal göz qabağındadır. Və sallallahu əleyhi və səlləm və barik alə nəbiyyinə Muhammed və alə alihi və səhbihi əcməin.